Her birini sağlamlayacağım bu video izahımızdan. 19 dekabrda deməli güvenli əşyatın keçirdiyi buraxılır sınav imtihanının izahlarını verəcəyim. Başlayaq 61-ci sualı izahımıza. Nə deyilir? A plus B cəminin qiymətini hesablayın. Deməli, əgər, baxın diqqətlə, A kubu B'nin kvadratı üstə gələk. A kvadrat B kubu bərabər 48 olarsa. Deməli, buradan A B'nin mürtəzə xaricinə çıxardırıq. Qalır burada A plus B bərabər 48. A B'nin yerinə 2 yazsaq. Çünki mən burada A kvadratı B kvadratı daha doğrusu. 2'nin kvadratı edər 4 vurulsun. A plus B bərabər 48. Buradan A plus B bərabər 12. Doğru cavab oldu. 61 D variantı. 62-ci sual. Çevrə daxilindəki nöqtədə hər hansı bir nöqtə. Nöqtə olsun bura. Çevrəyə qədər ən kiçik məsafə 2, ən böyük məsafə 6-dır. Deməli, bu çevrənin əgər diametri olarsa, diametri olacaqdır. 2 plus 6 bərabərdir 8. Radius soruşursa 8 bölə 2 bərabərdir 4. Doğru cavab olur. 62-ci variantı. Davam edək növbəti 63-cü sual. Kan hansı qiymətində 5 rəqəmlə də 9-a qalıqsız bölünür? 9-a qalıqsız bölünmə əlamət. Biz bilirik ki, rəqəmlərinin cəmi 9-a bölünməlidir. 6, 9, 14. Deməli, 14-dürsə, biz 14-dürsə 4 gəlsək 18-i də edər. 18 9-a qalıqsız bölündüyünə görə doğru cavab olar 4. 63-cü variantı. Sual 64. X kvadratı plus Y kvadratı hasilini yox, cəmini tapın. Olmalıydı. Deməli, biz yazırıq bura. X kvadrat üstə gələ Y kvadrat bərabər. X plus Y mörtəzə kvadratı minus 2XY şəklində yaza bilərik. X plus Y-in yerinə 10, XY-in yerinə 22 yazmalıyıq. 10-un kvadratı minus 2 vuraq 22. Yəni, 100 minus 44 bərabər 56 olmalı. Doğru cavab olmalıdır. 64 B bəndi. 65-ci sual. 40% duz məhlulunu. Biz bu duz məhlulunun, belə deyim, duz məhlulunda daha doğrusu, ümumi məhlulun biz miqdarını bilmədiyimizə görə götürəcəyik bunu. Yəni, x. 40% isə bunun tərkibində duz 0,14x duz var. Düzdür. Duzumuz olsun. Bir dəqiqə 0,14x. Deyək ki, 10 qram duz əlavə etdik də. Həm duzu artırırıq. Həm də ümumi məhlulumuz x idisə 10 qram artırırıq. Vururuq 100%-ə, bərabər etməli 50%. Çünki deyək ki, əlavə etdikdə 50% alınır. İxtisar getdi 2-yə, çarpaz vuranda 0,8x plus 20 bərabər x plus 10. Burada nə qaldı bəs? Bir tərəfə keçirəndə 0,2x bərabərdir 10, x də bərabər 50. Məhlulumuz 50-dir. Bunun 40% duzdursa, deməli 60% su olmalı. 100-dən 40 çıxanda 60 qalır. 50-nin də 60%-ini tapsaq, o da bərabər 30. Doğru cavab olmalıdır 30. 65 C variantı. 66-cı suala baxaq. Çevrənin uzunluğunun, yəni çevrənin uzunluğu 2πr-dir. Radiusuna r olan nisbəti bərabər 2π. Doğru cavab oldu 66 E variantı. 67 Uyğun tərəfləri perpendikulyar olan eyni adlıdır. Uyğun tərəfləri perpendikulyardır. Bucaqlardan biri 40-dırsa, digər də 40 dərəcə olmalıdır. 68. Üç ədlinin vuruqlarından biridir. Deməli, mən bu x-i 4 olduğu kimi saxlayıram. X kvadratı plus 1 yaza bilər ki, x plus 1-in mörtəzə kvadratı. Ya da x-i 4 plus 1 yazaq, x kvadratını saxlayaq ən yaxşısı. X-i 4-dən plus 1-i bir götürüb qruplaşdıraq. Plus x-in kvadratı. X kvadrat plus 1-in mörtəzə kvadratı. Burada artıq minus 2x kvadrat plus x kvadrat. Nə qaldı? X kvadrat plus 1-in kvadratı minus x kvadrat. A kvadrat minus b kvadrat şəklində yazsaq, x kvadratı plus 1 minus 2 vurulsun. X kvadratı plus plus 2. Minus 2 plus 1. Doğru cavab olmalıdır. A variantı. Bax belə. 69. Üç bucağın bir xarici bucağa hansı aralıqda qiymətlər ala bilər? 90-dan 180. Bunu necə praktik? Bir, tutaq ki, daxili bucaqların cəmi 180 olmalıdır, düzdür. Daxili bucaqlardan biri 1, digəri 2, digəri də 180-dən 3 çıxanda neçə qalır? 177 dərəcə. Görürük ki, deyək ki, bir xarici bucağa hansı aralıqda qiymət ala bilər?
Daha doğrusu bir xarici bucaq. 177 dərəcə. Xarici bucaq olduğuna görə bir dəqiqə bu niyə silinmədi? Yazdığımızı yenidən qaytaraq tutalım. Hani bu? Hə. Baxın, tutaq ki, bu bunun daxili bucaqları olsun. Düzdür. Mən ən kiçik al yazıram. Ən kiçik al üçün. Onda bir desə bunun xarici bucağı olur. Məsəl üçün 160, 179. Düzdür mü? 179. 2 desə məsəl üçün 170 neçə 8 170 desə 1 dərəcə. Deməli 0 ilə 180 dərəcə arasında ala bilər. Davam edən növbəti 70-ci sual. AOB 130 dərəcəsi daxilə çəkilmiş bucaqdırsa, onda AMB qövsün dərəcə ölçüsü də sökəndiyi qövsün dərəcə ölçüsü də bərabər olmuş olur. 71. İfadənin qiymətini hesablayın. Əvvəlcə 4-də 1-in üstünə 5-də 1 gəlin. 20-yə ortaq məxrəc gətirsək, 5 plus 4 bərabərdir 20-də 9. Vururam 10-a. Çünki 10-da 1-ə bölmək, 10-a vurmaq deməkdir. Burada qaldı ki, qaldı 2-də 9. Bu belə. İndi bu ifadənin qiymətini hesablayaq. 3-də 5 vurulsun, 10-da 3. Bərabər 2-də 1 qaldı. 2-də 9-dan 2-də 1 çıxsam, 2-də 8, o da bərabərdir 4. Doğru cavab oldu. 71 A variantı. 72. 3 üstü M üstü 3 vuraq N üstü 5 plus 7 cüt ədəd olarsa aşağıdakilərdən hansı tək ədəddir? Məsələn, M bərabər 1 qiymətində 3 vuraq 1 plus 7 bərabər cütdür. N-in bir qiymətini B-də yerinə qoysaq 5 vuraq 1 plus 6 bərabər 11 tək ədəddir. Doğru cavab olur B variantı. 73. Bərabər tərəfli üç bucağın iki daxili bucağının tən bölənləri arasındakı iti bucağı. Bərabər tərəfli üç bucaqsa, deməli, iki daxili bucağın tən böləni. Çəkilmiş tən bölən biz bilirik ki, həm də hündürlükdür. Eləmi? 60 dərəcədirsə bir təpə bucağı yarıya bölür tən böləndir. 30 dərəcə, 30 dərəcə. Onda bura qaldı 30-dursa 90 dərəcəli. Yəni, düz bucaqlı üç bucağın iti bucaqların cəmi 90 olduğuna görə 90 minus 30 bərabər 60. İti bucağı soruşur, doğru cavab olur 73 D variantı. 74. A-O-nun O-B-yə olan nisbəti 3 bölə 2, yəni bu 3K, 2K olsun, düzdür. Biz qaydaya əsasən 2 kəsişən vətər, 2 vətər kəsişirsə, A-O vurulsun O-B bərabərdir, S-O vurulsun O-D şəkildə yazmalıyıq. Burada O-D. Burada A-O-muz 3K vurulsun 2K bərabər, S-O vuraq O-D 150-dir. 6K kvadrat bərabər 150, K kvadrat 25, K bərabər 5. Onda bizdən A-O-nu soruşursa 3K-dır. 3 vuraq 5 bərabər 15. Doğru cavab olur 15. 75. X bərabər 2Y bərabər 3Z olarsa nisbətini tapın. Tutaq ki, bu ədədlər hər biri 12-yə bərabər olsun. Düzdür. X bərabər 12 olacaq. 2Y-ın 12-yə bərabər olması üçün Y bərabər 6 olacaq. 3Z-i 12-yə bərabər etdikdə 12-ni 3-ə böləndə Z bərabər 4 olacaq. 12 bölünsün qiymətləri yerinə yazaq. 4 plus 6. 12 bölək 10 bərabər 1,2. Bizim doğru cavabımız 70 oldu. Davam edək növbəti. 76-cı sual. A çoxluğu, B çoxluğu. A çoxluğunu A fərq B, B fərq A bərabər 4. Yəni, yalnız A və yalnız B-də hər ikisində 4 element var. Birləşməsi 16, yəni kəsişməsi olsun 12. 4 plus 4 plus 2 bərabər 16. 8 plus 2 bərabər 16, 2 də bərabər 8. Deməli, bunun kəsişməli limitlərini soruşur. Doğru cavab oldu 8. Davam edək növbəti 76-nı yazmış olduq. 77. Hansı müsbət ədədi? Tərsinə nisbəti. Bax, bu da bunun tərsi və nisbəti. Bərabər 16. Məxrəcin məxrəci sürətə qalxdığına görə x kvadrat bərabər 16, x də bərabərdir. 4 bizim doğru cavabımızdır. 78. 3 bucağın 2 tərəfi 4 və 6 olarsa, 3-cü tərəfini ala biləcəyi ən böyük tam qiymət tapın. 3 bucaq bərabərsizliyindən biz alırıq ki, 10, x də bərabər 9. Doğru cavab olur 9. Davam edək növbəti 79-cu sual. 4 bölək 9 nisbətində, yəni biri 4K-dır, digər 9K. 2 ədədin ədəd ortası 19 tam onda 5. Toplayıram, yarıya bölürəm, bərabər 19 tam onda 5. Buradan 13K bərabərdir, 38, 39. K bərabər 3. K 3-sə ədədin biri 4 dəfə üçün 12, 9 dəfə üçün 27-dir. Həndəsi ortasını soruşursa,
kökü altında. 2 de nerede olduğuna göre kökün neredeyse yani hesabi kvadrat kök olur da yani 2 olur. 12'ni 27'ye vurmalıyıq. O da beraber. 12'ni yazabilirim. 3 vurak 4. 9 vurak 3. 27'ni bu şekilde yazsam. Bundan çıktı 3. 2. 3. O da beraber. 9. 18. Doğru cevap olur. 18. Bak böyle. 80. suala bakaq. 80. Elvin diagramında her bir siyah aid olan elementleri sayı verilmiştir. Deyir ki, yalnız bir çoxluğu daxil olan elementler sayı 18 olarsa, yalnız iki çoxluğu daxil olan elementlerin sayını tapın. A'nın bütün elementlerin sayını tapsaq, A'ya verib K. A'nın C'nin kəsişməsi K plus B. C'nin A, B, C üçün də kəsişməsi K minus 1. A'nın B'nin kəsişməsi K bölü 2. Yalnız B'de K. Deməli, yalnız A'da K'dır, bir de K plus 2'dir. Düzü bir çoxla daxil olan elementlerin sayı. K üstüne gelerek K plus 2 beraber 18. 3K beraber 16. 2K beraber 16. K beraber 8. K'nı biz 8 tapdıq. Düzdür. Bura kadar aydın oldu. Deyir ki, yalnız 2 çoxluğa aid olsun. 2 çoxluğa aid olan K plus 1'dir. Bir de K bölü 2'dir. K plus 1 edilir 9. K bölü 2'dir olur. 8 2'ye bölsek 4. Beraber 13. Doğru cevap oldu 13. 81. sual. ABC üç bucağında bu olsun A, bu olsun B, bu olsun C. ABC, ABC'nin BC A'ya olan nisbəti. Bax, ABC neçə olsun? Buraya yazıram, qıraqdan yazıram. 3K, ortadakı bucağa bax. Yəni B bucağı 3K, C bucağı 4K, A bucağı da olacaq 5K. Onda bunları cəmləsək. 3K plus 4K plus 5K beraber 180. 12K beraber 180. K beraber 15. 3 dəfə 5'in 45. 15'in 45. 4 dəfə 15'in 60 dərəcə. 15'i 5'e vuranda 75 dərəcə. Əla. Bucaqları tapdıq. Deməli, neçə dərəcə oldu? Aha. Bunu niyə silir ki bu? Yox, qalsın. Deyir ki, B təpəsindəki xarici bucaq. B təpəsində diqqətlə baxın. Mən xarici 45-də 45-in xarici bucağı 135-dir. Və C təpəsindəki xarici bucaq qonşusunda 120. B təpəsindəki xarici bucaq digərindən neçə faiz böyükdür? Biri 135-dir, biri 120-dir. Düzdür. Onda biz 135-i bölürəm 120-yə, vururam 100-ə. Bax, belə yaza bilərəm. Bunu da hesablasaq, ya da belə yaza bilmirsinizsə, əgər belə hesablaya bilmirsinizsə, aralandakı fərq nə qədərdir? 15-dir, düzdür. 15-i bölün 120-yə. 15-i bölün 120-yə, vurun 100-ə. Bunu da hesablaya bilərsiniz. Yəni, heç bir fərqi yoxdur. Amma mən belə yazmaq istəyirəm. 135. Birbaşa cavab almaq üçün. 135. Vuraq 100 bölə 20. Bir qıraqda 135 ilə 100-ü sıfırlar getdi. 135 vurulsun. 2 ixtisar geçsin. Burada qaldı 6, burada qaldı 5. Vurulsun 5 bölü 6. İndi bir qıraqdan gəlin. Hesablayaq. Bu bizə verəcək 112 tam onda 5. 100-dən çox olduğuna görə, deməli burada 100-dən artıqdır. Nə qədər artıqdır? 112 tam onda 5-dən 100 çıxarıq bərabərdir. 12 tam onda 5% bizim doğru cavabımız olmuş olur. 82-ci sual. Bölünən, baxın, A bölünsün 16 bərabər 4. Qalıq neçədir? Qalıqımız 6. Buradan A'nı tapsaq, 16 4-ə vurub üzərinə 6 gələrik. 64, 70. A oldu 70. B bölünsün, deməli, 12 bərabər 9. Qalıq 4. Buradan biz B'ni tapsaq, B bərabərdir. 12-ni vuraram 9-a, üzerine 4 gələrəm. 108, 112. Bura qədər aydın oldu. İndi bizdə nə soruşur? Bizdə burada deyir ki, A ədədi, B ədədi neçə faizini təşkil edir? Yəni, 70 bölünsün 110, bir dəqiqə, 112. A ədədi, deyir, B ədədi neçə faizini təşkil edir? Onda biz belə yazarıq. 70 fədə 70, A B neçə faizidir? 70 bölünsün 112, vurulsun 100. O da bərabərdir. Cavab olacaq 62 tam, onda 5. Doğru cavab oldu
60,5%. 83 faizden sadeleştirin. Bak bu bize x kvadrat minus 4 verir. Minus 12 bölünsün. 2x y plus 8 y'den 2 y'ı çıxartsam kalacak x plus 4. Minus 3'ü mötezi haline çıxartsam x plus 4 beraber. Bu bize sürat bize x kvadrat minus 16 verir mi? Bəli verir. X kvadrat minus 4'ün kvadrat kimi yazsam x minus 4 x plus 4 bölünsün. X plus 4 vurulsun. 2 y minus 3. X plus 4'ler getdi. Qalır burada x minus 4 bölək 2 y minus 3. Doğru cevabımız. 84. sual. Əbob AB 5. A'nın B olan nisbəti 0 tam 2 dövrdə 6 olarsa əkub AB'ni hesablayın. İndi mən burada ne edəcəm? Əbob AB 5'dirsə tutaq ki A bərabər olsun 5 qiz. B bərabər olsun 5 y. Onda 5 qızın 5 y olan nisbət bərabərdir. 90'da 24. 5'lər getdi. Deməli x bərabər yaza bilərəm 24k. Y bərabərdir. Əslində bunlar 90k olsun. 12-45 şimdi yaza bilərik. Amma bunları ixtisar apara bilərik. Bunları ixtisar aparaq heç bu qədər saxlanmağa ehtiyac yoxdur. İxtisar apardım. Deməli 6'ya 15'e 4. X bərabər 4K. Y bərabər 15K yaza bilərik. İndi əküblarını soruşur. Əküb. Axı bizim A'mız 5X idi. Onda A bərabər olacaqdı. 5 vuraq 4 bərabərdir 20K. B bərabərdir 5 vuraq 15K. O da bərabərdir 75K. Bunların gəlin əkubunu tapaq. Əküblarını deyir hesablayın. Və bunların əbobları, baxın, 14 və 15 qarşılıqlı sadə ədədlər olduğuna görə, bax, buradan yazıram, əbob, deməli, A'mız neçə olmuşdu bizim 20K ilə 75K'nın əbobu 5'ə bərabər. Bunlarda hər ikisində ortaq 5, hər ikisində ortaq 5K'dır da, düzdür, bərabərdir. 5. K da bərabərdir 1. K'nı 1 aldıq. Düzdür. Deməli A ədədimiz 20-dir. B ədədimiz 75-dir. 20 və 75-in əkubunu tapaq indi. Əkub 20, 75. 5-i çıxarsaq qaldı burada. Əkub deməli 4 ilə 15. Əkub 4 ilə 15 qarşılıqlı sadə ədədlər olduqlarına görə əkubları həmin ədədlərin hasilidir. O da bərabərdir. Deməli 15-i 4-ə vuranda 60. 5-i 4-ə vuranda 20, 20-ni 15-ə vuranda 300. Doğru cavab oldu 300. 85-ci sual. D1-D2 paralel olarsa şəklə əsasən alfanı tapın. Bax bu iki bucağın cəmi bərabərdir 180 dərəcəyə. Düzdür. Bərabərləşdirək. 5x plus 8 plus 3x plus 12 bərabər 180. Buradan 8x plus 20 bərabərdir. 180-dən 20 çıxaram. Bərabər hələ 180 yazdım. 8x bərabərdir 160, x də bərabər 20 dərəcə. X 20 dərəcə isə 5-i vuraram 20-yə üstünə 8 gələrəm 108 dərəcə. Deməli bura qaldı 72 dərəcə. Diqqətlə baxın. Əgər bura alfa alfadırsa, bu alfanın qonşusu olacaq 180 minus alfa. Biz qaydaya görə bilirik ki, 108 alfa bir də bu ikisinin cəmi 180 minus alfaya bərabərdir. Yəni 108 üstə gələk alfa bərabərdir. 180 minus alfa. Bir tərəfə keçirsək, 2 alfa bərabər 72, alfa da bərabər 36 dərəcə almış oluruq. Bu qədər. Diqqətinizə görə sağ olun.